Şok. Ana öz uşağını yandırdı. Mən dəhşətə gəlirəm. Anam deyə bıçağı qızdırdı. Mən istəmə şaradır. Mənə faktı, yalandan danır. Hadisə baş verərkən Ramella'nın yanındakı şəxs kim idi? Bu adam etiraf edib bu cinayəti etdiyini. 14 yaşında Türkmenistan'a satılan icran. Beni annem burada sattı gitti. Vicdanı sıslamadım mı? İllər sonra onu satan anasının axtarışına çıxdı. Ne çocukluğumu yaşadım, ne gençliğimi yaşadım. Hicrana hansı xəbər veriləcək? Onlar hiç mi beni sevmediler? Narina məsələsi yeniden sən axtarıram da. Narina ile görüştüm. Bir çox məqamlar açıqlandı. Gülzar xanımdan daha bir şok açıqlama. Özümü topladım, geldim sizin yanınıza. Bugün saat 16'da. Sen axtarıram da.